بسم الله الرحمن الرحيم وبه نستعين وهو خير ناصر ومعين وصلى الله على سيدنا ونبينا محمد اللهم صل على محمد وآل محمد وآله الطيبين الظاهرين واللعن على أعدائهم من الآن إلى قيام يوم الدين Allah-u Tebareke ve Teala tüm Ebu Abdillah el-Hüseyin'in aşıklarının bu günlerde ziyaretini kabul buyursun. Allah-u Tebareke ve Teala tüm belalardan, afetlerden hepsini hifzelesin. Allah-u Tebareke ve Teala her nehacet-i şer'iyeleri var kabul buyursun. Bu günler tabii ki özel günlerdir tarihte. Erbeğin yegane insaniyet tarihinde Ebu Abdillah el-Hüseyin aleyhisselama has olan bir olaydır. Hiçbir peygamberde, hiçbir velide, hiçbir insanda, İslam'da erbeğin diye bir olay yoktur. Erbeğin sadece ve sadece insaniyet tarihinde İmam Hüseyin aleyhisselam için tanınan bir özelliktir. Özü de öyle bir özellik ki insanlar velayet ehli olup olmamasını, imamet ehlinin olup olmamasının nişanesi bu erbeğin ziyaretidir. Odur ki Şia'nın velayet ehli olmanın birkaç tane özelliği var. Birisi de İmam Hüseyin aleyhisselamın erbeğin ziyaretidir. Allah tüm gönlü isteyen insanlara nasip buyursun. Allah bu gelip bu yolda yürüyüp de İmam Hüseyin aleyhisselamın haremine varanların da ziyaretini kabul buyursun. Allahu tebareke ve teala İmam Hüseyin'e birkaç tane özel ve özel ve has olan noktalar tarif etmiştir. Onlardan bir tanesi erbeğindir. Bir tanesi ise tüm İnsaniyet tarihinde böyle bir aşkın, böyle bir şuurun, böyle bir hareketin yaşanması sadece ve sadece İmam Hüseyin'e ait olan bir olaydır. İmam Hüseyin'de olan özelliklerden bir tanesi de türbetidir. İmam Hüseyin'in türbeti tüm türbetlerin içerisinde şefa olan bir türbettir. Bize böyle öğretmişler Ehl-i Beyt aleyhimusselam. Çocuk dünyaya gelende ilk vereceğiniz yemek İmam Hüseyin'in türbesi olsun. Son mezara koyduğunuz zaman da başının altına İmam Hüseyin'in türbesini koyun. Yani olandan ta ölene kadar insan Hüseyin'le yaşamalıdır. Hüseyin'i anmalıdır. Hüseyin'i unutmamalıdır. Odur ki İmam Hüseyin'in türbeti ne sadece haram değil, belki şefadır. Her derde şefadır. Ayrı bir özelliği vardır İmam Hüseyin'in. Hiçbir Ehl-i Beyt konusunda türbesinin altında duanın %100 kabul olacağı diye bir nokta yoktur. Ama İmam Hüseyin'in türbesinin bu özelliği var. İnsan o türbenin altında her ne dua etse Allah o duasını kabul eder. İmam-ı Hadi aleyhisselam o zaman Samirra'da yaşadığı zaman özü gelenmirdi ziyarete. Kısıtlı ortamda yaşadığı için insanlara para verirdi. Derdi gidin
Cəddi Məba Abdillahil Hüseynin qubbəsinin altında mənə dua edin. Allah orada duanı qəbul edər. İmam-ı Sadiq əleyhissalamdan birisi sorur, Ağa bir insan çox günah eləsə nə etməlidir? İmam buyurur ki, cümə axşamı dua eləsin, Allah aff edər. Buyurur, ağa əgər aff etmədi, buyurur, Qədir gecəsi var. Qədir gecəsində dua edər, Allah aff edər. Buyurdu, ağa əgər Qədir gecəsində aff etmədi, buyurdu, gedər Ərəfat çölünə, o çöldə, o rəhmət çölündə Allah tövbəsini qəbul edər. Buyurdu, ağa çox günah əhli oldu, orada da eləmədi. Buyurdu, onda gedər Cəddi Məba Abdillahil Hüseynin o qubbəsinin altında dua eləyər. Dedi, ağa, dedi, daha ağası yoxdur. Daha orada dönüş yoxdur. Orada noğalı yoxdur. Allah orada heç bir duanı rədd eləməz, geri çevirməz. Ona görə Allahu Tebarekə və Teala insaniyyət tarihində İmam Hüseynə özəl bir hatt ayırıbdı, özəl bir yol ayırıbdı. O yolun da nişanəsi bu aşıqlardır. Baxın, görün, dünyada hangi insanın, hangi varlığın belə aşıqları var? Dünyada hangi insanın, hangi varlığın bu qədər ehsanı verilər? Bu qədər hizmətçisi olar, bu qədər ayaq yalın yürüyəni olar, bu qədər eşqi olar, səfası olar. Odur ki, İmam Hüseyn ayrı bir şeydir. Odur ki, Əhl-i Beyt də buyurublar, biz Əhl-i Beyt İmam Hüseyni gərək unutmayaq. Unutulmaz da. Çünki istədilər İmam Hüseyni öldürələr, unutturalar. Allah buyurdu, mən Hüseyni unutturmam, ennəlil Hüseyn. İmam buyurur, İmam Hüseyn için müminlərin qəlbində bir sevgi var, bir aşkı var. La təbrudu əbədə, heç bir zaman sönməyən bir aşkıdır. Birilərinə desələr, 7-ci dədəzə gəlin, ehsan verin, gedin qəbrinə getməniyik. Amma İmam Hüseyn min neçə ildi şəhid olubdu. İnsanlar hər gün daha çox, hər gün daha fazla eşqi ilə, məhəbbəti ilə bu yolu yürüyürlər. Allah həbsindən qəbul eləsin. Allah əkranlar başında olan və bizləri bir şəkildə izləyən insanlara da nasib buyursun. İnşallah bu dünyada İmam Hüseynin aşkından, ziyarətindən, mərifətindən, o dünyada da şəfaətindən bizi məhrum etməsin. Allah bu yerdə də hizmət edən arkadaşlardan qəbul buyursun. Allahu Tebarekə və Teala hepimizi ömür boyu İmam Hüseyn əleyhissalamın yolunda hizmət edənlərdən qərar versin. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu. Allah razı olsun.